Deməli, dəyərli vətənlər, bu artıq mənim 5-ci TikTok səhifəmdir. Bundan öncə, bu yaxınlarda da təxminən bir neçə gün öncə 17 minlik 4-cü açdığımı da bağladılar. Bağla Mehriban Əliyeva, bağla, bağla. Sən bağla, mən yenisini açıb sənə ağzıma verəcəm. Bağlayın, ay xakirlər, terörist Azərbaycan hakimiyyəti, terörist İlham Əliyev. Terror başı, qəhbə başı Mehriban Əliyeva. Bağlayın. Mənə yandıran bir siz nədir? Mən qozuma nədir? Prosto, mənə yandıran budur ki, orada şəhid anaları qoşulur. Ora qazilər qoşulurdu. İnsanlar problemlərini danışırlardı. Və sözsüz ki, bu da hakimiyyətdə sərf eləmirdi. Çünki nə qədər insan danışdıqca, bunlar batırdı axı. Çünki onu ermənilər də izləyirdi, ermənilər. Və ermənilər görürdü ki, Azərbaycanda nə qədər problemli qazilərimiz var. Amma Ermənistanda bir nəfər olsun, bir qazi və yaxud da, nə bilim, ölənin anası qoşulub danışmırdı erməni tiktokerlərinə. Amma maşallah, məndə hər gün ən aşağı bir 10-15 dənə qazi qoşulub danışırdı. Bu da hakimiyyətə sərf eləmədi. Mehriban Qəhbə Mehriban Əliyeva, Cırıq Mehriban Əliyeva. Bağlatdırsan. Ay 100 dənə açacağım, 100-ün də bağlatdır. 200 dənə açacağım, 200-ün də bağlatdır. Ağzına verəcəm qəhbə başı Mehriban Əliyeva. Bax bunu görürsüz. Buna baxın, deyir burdadır, bax durubdur. Qəhbə Mehriban Əliyevamdır mən. Hə, cırıq Mehriban. Bağlayın ağzınıza verim. Mehriban Əliyeva, sənin lişni qəhbə ağzına soxum mən. Bağla. Əslində mən sizə bir şey deyim. Bu oradakı insanların səsini bağlamaq deməkdir. Onların səsini səhifəni bağlamaq deyil, onların səsini kəstirmək deməkdir. Hakimiyyət bax bu qədər qorxur, dəyərlən vətənlər. Mən ona görə deyirdim ki, qoşulun efirlərə, danışın. Hakimiyyətdən çox qorxduğu bu idi ki, insanlar qoşulub danışsın. Ondan çox qorxurlar. Mən yenə gəldim, mən yenə buradayım. Bunu nə biləyəm, paylaşın. Mini keçək canlı yayımları yenə axşamlar açacağım. Narahat olmayın. Bilirəm, darıxmısınız. Mənim üçün darıxanlar var, sağ olun. Mənim TikTokda daimi izləyəcəyim var. Bilirəm, darıxmısınız. Az qalıb. 640 nəfərdir. Mini keçəyim bir dənə qəşək. Açacağım yenə canlı. Narahat olmayın. Narahat olmayın. Bunları narahat eləyəcək biz. Bunların ağzına verəcək. Qəhbə Mehribanın ağzına verəcək. Eşitsin. Ermənilər versin Mehriban Əliyevanın ağzına. Arzunun Leylanın ağzına. Paşinyan versin. Paşinyan qayırsın Mehribanı. Hə, nə deyim? Paylaşın, paylaşın. Canlılar yenə başlayacaq. Hə, özü qəhbələr. Baxın, 15 minlik keçən kimi bağlayırlar. Hə, indi görəyəm, bunlar mənə təhsil edir. Ay, Mehriban, sən o qəhbə ağzına soxun mən. Qəhbə.